Gəncə şəhər Şəhidlər Xiyabanında dəfn olunan naməlum şəhid qəbirləri ekshumasiya edilib. Şəhidlər Xiyabanında olan 49 naməlum qəbirlərdən nümunələr götürülüb və daha sonra məsarlar yenidən qapadılıb. Baş prokurorluğun əməkdaşları tərəfindən məhkəmə tibbi kriminalistik ekspertin iştirakı ilə ekshumasiyanın keçirməklə tibbi genetik tədqiqat üçün müvafiq nümunələr götürülüb və ekspertiza aparılıb. Qeyd edək ki, bir müddət öncə əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası naməlum şəhid məzarları ilə bağlı ekshumasiya və tibbi genetik ekspertizanın aparılması üçün Baş prokurorluğa müraciət edib. Naməlum şəhid qəbirlərinin ekshumasiyası zamanı götürüləcəyi nümunələrin qarşılaşdırılması üçün itkin düşənlərin yaxın qohumlarından DNT nümunələri götürülüb və həmin DNT nümunələr ayrıca olaraq Dövlət Təhlükəsizliyi Xidmətinin hospitalında saxlanılır.